Turan dünyasının, Türk dünyasının güclü bir parçası olması üçün bizim ölkənin, əlbəttə ki, xarici siyasətini möhtəşəm bir şəkildə idarə edən var. Amma daxili siyasəti ki, məmurların idarə etməsindədir. Bax, burada problemlər müşahidə olunur və ölkənin gücünü həqiqətən də azaldırlar. Məsələn, müxtəlif sahələri idarə edən məmurlar sadəcə çıxıb həmin sahələrdəki çatışmazlıqları deməklə, problemləri deməklə işlərini bitmiş hesab edirlər. Təhsil naziri deyir ki, təhsil pisdir, səhiyyə naziri deyir ki, dərman bahadır və bir çox belə eşitmişik. Yəni, nəqliyyat naziri deyir ki, avtobuslar köhnədir, digərlər deyir ki, yollarda tıxacdır. Bununla bitirmi məsələ? Yox, bitməz. Hər kəs ona görə deyirəm də, o yerində, səhv düşəndə yerimiz deyir, rəhmətli Qabil, bir fəlakət oluruq bizdə, yəni faciədir bu. Ona görə mən düşünürəm ki, ölkə başçısı təqdimat verib, layiq bilib, sizi hansısa bir məqama qoyubsa, gərək o məqamı şöhrətləndirməyi və onu gücləndirməyi artıq sizin görəcəyiniz işlər və sizin vətən sevginiz, devlət sevginiz də o görəcəyiniz işlərlə ölçüləcəkdir. Yoxsa sözdə mən millətimi, devlətimi çox sevirəm deməklə olmur. Milləti sevmək üçün ilk öncə fədakarlıq etmək lazımdır. Bu millətin yolunda canından, malından, vaxtından, zamanından fədakarlıq etmək lazımdır. Hələ bu sıradan vətəndaşlara aiddir. Əgər birisi sizi bu ölkənin başında duran sizi, kim olursunuz olun, sizi gətirib hansısa bir məqama qoyubsa, o məqamı gücləndirmək və o məqama layiq olmaq artıq sizin əlinizdədir. Bunu etmək lazımdır. Cəmiyyətin tutalım, gündəmi işləmək lazım deyil. Təhsil, bu səhiyyə naziri niyə deməlidir, dərmanlar bahadır. Dərmanlar bahadırsa, bu kimin günahıdır? Xalqın günahı deyil ki, siz əgər sizdə belə bir nəzarət sistemi varsa, siz buna nəzarət eləməlisiniz. Yoxdursa, bunu qurmalısınız. Siz ölkən səhiyyə nazirisiniz və siz bunun haradadır, niyə bu qədər bahadır və yaxud bir də görürsünüz, bir ekip çalışır, Azərbaycanda saxta dərman istehsalları var. Bunun qarşısını alacaq biz deyilik ki, bunun vətəndaş deyil ki, bunu xəbər kimi gündəmi dəyişmək və yaxud da millətə bu maraqlı deyil, millətə maraqlıdır ki, dərman niyə bahalıdır? Bunu çözəcək adamlar da sizlərsiniz, o xəbəri verənlər. Ona çarə bulun. Siz ona çözüm bulmalısınız. Yoxsa millətə bunu deyib güya millətin ürəyini soyduracaq deyə bir şeyiniz yoxdur. Millət buna qəribə baxa bilər ki, bizə niyə deyirsiniz? Bunu həll eləyəcək adamlar sizlərsiniz. Və yaxud biri çıxır deyir, tutalım, təhsil naziri olsun, təhsil bərbat gündə, bunu siz deyə bilməksiniz. Bunu eləyəcək adamlar da sizsiniz, ölçü götürəcək adamlar da sizlərsiniz. Yəni, əlbəttə, bizim borcumuz nədir? Bizim vətəndaş cəmiyyət olaraq gördüyümüz qüsurları düşünən kimi yox. Devlətini sevən birisi kimi demək lazımdır. Mən ümumiyyətlə devlətin nə olur, hansı nazir olur olsun, məqamlar mənim üçün çox önəmlidir. Onun başında oturan önəmli deyil. Baxın, mən sizə bunu Türkiyədə bu o qədər hürmətlə yanaşırlar ki məqamlara. 10 il qabağa nazir olmuş gedən adama bugün belə gələndə deyir ki, Sayın Bakanım, millət vəkilliyi yapın. Onun üçün artıq keçmiş millətvəkili deyil, o həmişə millətvəkilidir, sayın vəkilimdir. Bu bir devlət əxlaqıdır. Biz bunu gərək bilək. Nə olar? Böyük devlətimizdir, devlət ənənəli. Devlətçilik ənənəsi var orada. Bunu öyrənmək lazımdır.